Bakıda yeni nəsil sərhədsiz məsuliyyət 5-ci Azərbaycan-Rusiya gənclər forumunun açılış mərasimi keçirilib. Mərasimdə Heydər Əliyev Fondunun vitse prezidenti, Rusiyanın Azərbaycanlı gənclər təşkilatının sədri Leyla Əliyeva, gənclər və idman naziri Azad Rəhimov, millət vəkilləri və digər rəsmilər iştirak ediblər. Nazir Azad Rəhimov Azərbaycan və Rusiya arasında tarixi dostluq əlaqələrindən danışıb, Azərbaycan dövlətinin gənclərə hər zaman diqqət və qayğı göstərdiyini diqqətə çatdırıb. Nazir bildirib ki, Azərbaycan və Rusiya arasında münasibətlər strateji tərəfdaş səviyyəsindədir. Digər çıxış edənlər isə bildiriblər ki, forumun keçirilməsində əsas məqsəd yaxın qonşuluqda yaşayan gənclər arasında dostluq və əməkdaşlıq münasibətlərinin inkişaf etdirilməsidir. Qeyd edək ki, forum dekabrın 23-nə dək davam edəcək. Əsas prioritet məsələlər ondan ibarətdir ki, bu günləri hal-hazırda 120 mindən artıq Rusiyanın ruslar Azərbaycanda yaşayır və 15 minə yaxın azərbaycanlılar Rusiyada təhsil alır. Yəni ki, belə bir Azərbaycanda çoxlu rus dilli qəzetlər, müxtəlif internet portalları fəaliyyət göstərir. Rusiyada da bizim təşkilatlarımız var və onlar da çox fəaldırlar.